böyük Azərbaycanlı şəxsiyyətlərdən, mənəviyyat ustadlarından Şeyx İbrahim Zahid bugün məzarı Lənkəran şəhərində yerləşir. Şeyx İbrahim Zahid həyatının bir dövrün Sədinin yanında tələbə olaraq keçirib. Şeyx İbrahim Zahidin ustadı Seyid Cəmaləddin dövrün ən öndə gələn təhsil ocaqlarından sayılan, belə deyək, klassik dövrün universiteti səviyyəsində olan Misirdəki Ələzhər Universitetini bitirmişdi. Ələzhər mədrəsəsi idi o dövrdə və Azərbaycana qayıdıb gəlmişdi. Astaranın kiçik bir kəndində sakinləşmişdi. Ona o boyda təhsil ocaqları bitirmişsən, o boyda alimlərdən dərs almışsan, niyə bu kənddə gəlib yaşayırsan sual verəndə o İbrahim Zahidi göstərərək, hələ uşaq yaşlarında olan İbrahim Zahidi göstərərək, mən bu uşağın yetişdirilməsi ilə haqqdan əmr olundum, ona görə bura gəlmişəm deyir. Bunu niyə deyirəm? Həyatının daha sonraki dönəmlərində, gənclik çağlarında Şeyx İbrahim Zahid şərqin bir çox təhsil ocaqlarında öz elmin kamilləşdirdi və o dövrdə İslam coğrafiyasında, şərq İslam coğrafiyasında çox yaxşı tanınan Sədi Şirazinin yanında ona tələbə olmaq üçün getdi. Bir müddət Sədi Şirazinin yanında qaldıqdan sonra Sədi Şirazi bir gün ona deyir ki, sənin mənəvi tərbiyən ilk ustadın olan Seyid Cəmaləddinə tapşırılıb. Ona görə biz sənin təlimini bura qədər apara bilərik. Bundan sonra təbii ki, Seyid Cəmaləddinin məqamı, mənəvi məqamı İbrahim Zahid üçün daha aydın olur və o Azərbaycana qayıdaraq öz mənəvi, belə deyək, kamilliyin Azərbaycanda tamamlayır. Amma həyatının sonuna qədər o Sədi şəxsiyyətinə, Sədi böyüklüyünə ehtiram göstərib, nəinki Şeyx İbrahim Zahid, ümumiyyətlə o dövrün tanınan, seçilən elm və irfan ustadları hamısının Sədiyə çox böyük ehtiramı olub.